Ali. Fikret Mehmetoğlu'nun istifasını talep edeceğim. Sebep nedir? Sebep odur ki, illerle icra probatsiya şöbəsi, yasamal icra probatsiya şöbəsi öz icra hərəkətlərini, məhkəmə qərarını icra etmiş. Ona görə mən bununla bağlı gəlmişəm Ədliyyə Nazirliyinə. Görürsünüz. Məhkəmə qərarı nə idi və nə icra etdi? Məhkəmə qərarı əslində uşaqla görüşdü və orada tapşırma olduğuna görə və maddi maraq olduğuna görə icra məmurları bu işi icra etmirlər. Bu məhkəmə qərarı 2018-ci ildən çıxarılıb, amma icra etmir də, icra şöbəsi. Məsələn, təsəvvür edin ki, icra probatsiya şöbəsinin rəisi məni götürüb telefonumu bloklayıb. Məni icra şöbəsinə buraxmırlar bəzən. Yəni, mən ora girmək üçün polis əməkdaşları ilə qırğın eləyirəm. Sonra icra şöbəsinin məmuru, hansı ki bu işi icra etməlidir, o telefonu qaldırmır. Sonra mı götürüb öz telefonunu mən dəyişib, indi mənə öz nömrəsini vermir. Gəlirəm icra şənbə günü, hər şənbə günü saat 2-də gəlirəm icra şöbəsinə, icra məmuru yoxdur. Heç mən icra məmurunu tapa bilmirəm. Yəni təsəvvür eləyim belə. Ya da mən gəlirəm, götürürlər, sonra akta yazırlar ki, mən bugün gəlməmişəm. Halbuki mən orada video çəkirəm ki, hər gələndə. Ona görə mənim sübutlarım var ki, mən orada oluram da. Bəlkə də bir 250 dənə şikayət yazmışam 2018-ci ildən ki, olub. Yox, gəlir cavab deyir, elə burada bir o adam dayanmışdı. O Yasamal rayon icra şöbəsinin kuratoruydu. Götürüb indi qaçdı. Gördü bizim aksiyamızı, götürüb qaçdı. O hər üçüncü gün gəlir ora, sanki indi bu işə baxır da. Götürür mənə gic-gic cavablar verir. Məsələn, və yazır ki, biz axı keçən il 3 dəfə sizin icra etdiyi axı məhkəmə qərarını. Məsələn, ildə hər həftə icra olunmalıdır. Məsələn, keçən il 3 dəfə, 4 dəfə belə icra ediblər, deyilə, icra etmişik də. Biraz aydın olmadı. İcra tutamlar, nə icra etməliydi? Hə, icra etməlidir. Məsələn, məhkəmə qərarı ilə mən əslində hər şənbə günü öz uşağımla görüşməliyəm. Hər üç şənbə günü. Hörmətli vətəndaş. Güclü mü? Bildirdim. Məsələrinizi deyin, görüm, nədir bu plakat açmışsınız? Fikrət Məmmədovun istifasını tələb edirəm. Bir vətəndaş kimi. Aha. Siz məsələrinizi bir deyin mənə birinci. Deyin, baxın, efirə baxın sonra. Efirə niyə baxın? Siz kimsiniz? Mən Ədliyyə Nazirinin əməkdaşı. Əməkdaşı siz qanuna görə yaxınlaşanda özünüzü tam şəkildə təqdim eləmək. Ədliyyə Naziri, Kətliyin, Baş Məsləhətçisi Ramin Badov. Buyurun məsələ. Ramin Bey, gedin, baxın, bu üçüncü artıq aksiyadır Ədliyyə Nazirinin qabağında bu problemlə. Yasamal İcra Probatsiya Şöbəsi 2018-ci ildən icra etmir. Məhkəmə qərarını. Siz məsələrinizi bu şəkildə niyə bildirirsiniz? Gəlin yaxınlaşın, birincisi indi nahar fasiləsi vaxtıdır. İkincisi də məsələrinizi var, gəlin yaxınlaşın. Orada biz sizi dinləyək. Gəlib burada bu şəkildə istifa yazmaq var. Yəni siz 250 yaxınlaşın. Saat 12-də çıxırlar nahar fasiləsi. Bir. Saat neçədindir? 1-ə qalıb. Saatdan xəbərimiz var sizin. 20 dəqiqə qalıb. 20 dəqiqə qalıb. 25 dəqiqə qalıb. Yox, fərqi yoxdur. Mən artıq görüşməyə nə eləyim? Nazirin müavini ilə görüşmüşəm. Mənə iddia eləyəndə də bir düzgün iddia eləyin. Sualınıza cavab verəm. Gəlin, yaxınlaşmır. Ay xanım, siz müdaxilə eləyə bilməzsiniz, başa düşürsünüz. Gəlmişsiniz Nazirin qabağında etiraz edirsiniz. Götürün, əməliyyat qrupu çağırın. Siz kimsiniz müdaxilə edirsiniz? Yoxsa götürün mənə. Nəyə dəvət edirsiniz? Hörmətli vətəndaş. Daşı düşdüm orada, qabulda neçə dəfə olmuşam. Necə dəfə olmuşsunuz? Necə yana neçə dəfə? Gəlin, olmuşsunuz, sizə də köməklik göstərilib. Yox, göstərilmir. Sizə də gəlib burada nəsə etiraz bildirməyə. Öz işimdir, mənim hüququmdur etiraz eləmək. Yoxsa mənə yaxınmağa da hüququmdur. Sizin qəbulunuz təşkil olundu. Sizə rəsmi cavab verildi. Nə rəsmi cavab verildi? Qəbul sildi, sizin qəbul təşkil olundu. Qəbul burada olmur, özünüzdə bilirsiniz. Mənim indi tələbim başqa. Mən qəbul istəmirəm axı.
Ve siz ne istiyorsunuz? Değil bakalım. Kanunsuz aksiye bilirsiniz. Kanunsuz aksiye kanun bozulması demektir. Bozulması da gidin de yani, polis çağırır, evveli tedbirler görür. Siz bunu da afiliyle yapabilirsiniz. Var abi, kanunsuz bilir. Kanunsuz aksiye özgü kanunsuz değil, neye kanunsuzdur? İcaz almışsınız. Neye icaz almışsınız? Söz azadlığına icaz almalı. Aksiye getirmesine icaz almışsınız. Söz azadlığına icaz almalı. Aksiye almışsınız esasında artı iş rejimi bozursunuz. Nazır işiniz. Allah yaşa. Eşi gelin de bak görürsünüz bunların işi belədir. Bakın adamlar kameranın qabağında belə iş görürlərse, təsəvvür edin ki, yəni bir şey, dillər sizə cavab vermişdir. Təsəvvür edin o kamera olmayanda necə vətəndaşlar rəftarında. Bizdə ədliyyə naziri sistemi tam korrupsiya şəklindədir də. Korrupsiya boğub bu sistemi. İşi bacarmayan adamları, öz tanışları, qohumları və yəni maddi marağı olan adamları qoyublar vəzifəyə. Yəni belə də baxın iş görürlər. Görürsünüz sizə cavab vermiş. Mənə cavab lazımdır. Yəni, məhkəmə qərarı var. Məhkəmə qərarını icra etmək lazımdır. Deyir sizə biz cavab verdiyinə. Mən neynirəm mən sizin cavabınıza. Bu da 2018-ci ildən davam edən bax belə münasibət var. Bəli. Yəni hər şənbə günü mən öz uşağımla görüşməliyəm. Vətəndaş borclu adam bu işdə yayınır bununla. Bu şey də yəni təbii bir şeydir də. İnsan əlbəttə istəmir ki, kimsə cərməliyiblər, istəmir ya tutaq eləməyə də. İcra məmuru bu məhkəmə qərarını icra etməlidir. İcra məmurları icra etmirlər, yayınırlar. İcra məmuru Səfxan Abbasov mənim telefon zənglərimi açmır, cavab vermir. Mən gəlirəm icra şöbəsinə, orada olmur. İcra hərəkətləri bir vaxtı olmur, başa düşürsünüz. İcra probasiya şöbəsinin rəisi götürüb mənim telefonumu blokluyub. İcra şöbəsində məni çox zaman buraxmırlar. Ədliyyə nazirliyinə gəlirsən, qəbula, qəbul. Bura bəlkə bir 200-250 dənə şikayət var. Həm icra şöbəsi, icra baş idarəsi nə, həm də ədliyyə nazirliyinə. Amma bu işlər görülmür. Götürürlər adama başdan eləmə cavab məktublar yazırlar. Başa düşürsünüz, bu mənə bu lazım deyil. Mənə lazımdır ki, iş icra olsun. Yəni burada üçüncü aksiyamdır və mən artıq əvvəl qəbul tələb edirdim və Fikrət Məmmədovun aşağının düşməsini o düşmədi, amma qəbul oldu müavini ilə. Müavini mənə dedi ki, mən kişi kimi söz verirəm, əlbəttə ki, burada pozuntular var, görünür necə pozuntulardır. Yəni icra şöbəsinin də iş görməməsi görünür. Bu iş icra olunacaq. Yəni bu iş icra olunmayanda mən ikinci aksiyanı keçirdim. İndi də artıq başa düşürəm ki, bu vətəndaşın dolaması deməkdir. Mən tələb edirəm ki, Fikrət Məmmədov istifaya getməlidir. Bu bizim biz sistem, dövlət sistemi nə üçün qurub? Vətəndaş üçün də qanun işləsin. Yoxsa mən kiməsə zəng eləyəcəm, mən kiməsə nəsə şey eləyəcəm, xahiş eləyəcəm, tapşırılacam ya da 400 manat pul verəcəm icra məmuruna ki, iş görsün, mənə bu lazımdır. Sabah mən verim 400 manat, o 500 manat versin, bu 700 manat versin, bu nədir, bazardır bura. Yəni bu şeyə mən etiraz edirəm. Bizdə qanun işləməlidir, saat kimi qanun işləməlidir. Hə, indi biraz dayanın. Baxıb, ne edir? Siz qəbul şöbəsində niyə getmirsiniz? Qəbulda olmuşam bir neçə dəfə xanım. Bir neçə dəfə olmuşam. Yəni qəbul da belədir ki, mənə qəbul nəyə lazımdır? Məhkəmə qərarı vardı artıq. Düz deyil. Məhkəmə qərarında yazılıb Rusya demiş. Və də icrasını olmalıdır. Məhkəmə qərarında yazılmayıb. Elxan gedib görüşəcək. Görüşmüşəm. Dəfələrlə də görüşmüşəm, şikayətlər də yazmışam. Dəfələrlə. Bu işi götürüb icra etməlidirlər də. Yəni orada yazılıb filan vaxtda, filan vaxtda filan hərəkətlər görülməlidir. Filan adamların iştirakı ilə. İcra məmuru götürüb bunu icra etməlidir. Mənə icra şöbəsinin rəisi deyir ki, görürsünüz biz bacarmırıq da. Gedin özünüz danışın da bir dəyər borclu ilə. Deyirəm onda mən sizi neynirəm? Sizə, bax bu boyda qurumsuz da, neynirəm mən sizi ki, siz deyirsiniz ki, gedin özünüz borclu ilə danışın. Yəni belə olsaydı mən məhkəmə qərarını da almazdım da. Yəni razılıq olsaydı, qarşılıqlı razılıq da. Mən heç onu nəyə alırdım məhkəmə qərarını? Hörmətli izləyicilər, Elxan Mirzəyev öz uşağı ilə
görüş qərar verir və onun haqqında məhkəmə qərarı var. O məhkəmə qərarının icra olunmamağına şikayət edir və hazırda Ədliyyə Nazirinin önündə etiraz aksiyası keçirir. Və Fikrət Məmmədov Ədliyyə Naziri və Fikrət Məmmədov istefasını tələb edir. Herkes çıkıp öz hüquqlarını tələb eləməli. Bizim ən böyük problemimizdir ki, öz məmurlar da onlara qanunsuz əmir veriləndə o qanunsuz əmirlərə tabi olurlar. Yəni bu böyük bir problemdir. Herkes, hər sahədə baxmayaraq bu bağbandır, ya neftçidir, ya polis əməkdaşıdır, ya hərbiçidir. Hamı öz hüquqlarını tələb eləməlidir. Jurnalistdir, fərqi yoxdur. Hamı tələb eləməlidir. Problemi işıqlandırmalıdır. Yoxsa mən çalışım, gedim, mən tanış tapım. Bu düz sistem deyil axı, qanunlu sistem biz qurmuruq onda. Hazırda əraziyə polis əməkdaşları yaxınlaşırlar, gördüyünüz kimi. İzləyicilər hazırda Elxan Mirzəyevi kospatrol maşınına mindirərək ərazidən uzaqlaşdırırlar. O övladı ilə görüş istəyir və məhkəmə qərarının icrasını istəyir. Hansı bölməyə aparasın əlim? Hala? Hörmətli izləyicilər, bizləri bizə görə hər birinizə təşəkkür edirik. İzləməyə davam edin. Ən son məlumatları bizdən ala bilərsiniz. Videomuzu bəyənib paylaşmağı unutmayın.